والسلام على سيدنا ونبينا أبي القاسم محمد. السلام عليك يا إمام الحسن والإمام الحسين والإمام زين العابدين ومحمد الباقر وزعفر الصادق وموسى الكاظم وإمام الرضا ومحمد الفقير وعلي النقي والحسن الأشكر والقائمة المهدي. Allah bütün hastalarımıza şefa versin. Allah dünya alemde ne kadar cüm'a gününe can olanlar var, ne kadar cüm'a namazı için eziyetlere, meşakkatlere katılanlar var, ne kadar evlerde çarş biz de cüm'a namazında iştirak edeyim diyenler var. Allah özü hamımıza yar olsun. Allah bir daha müqəddəs Qurana xatir bizləri bir-birimizdən rəuf mehriban eləsin. Güzel qardaşlar, ruhanilər, analarımız, bacılarımız, mən bir daha sizləri, özümü həqiqətən də işlər görərkən Allaha xatir iş görməyə dəvət edirəm. Və inanın, bilin və bilək ki, Allah Teala o qədər gözəl Allahdır ki, xalifdir ki, heç bir zaman ona xatir olunası bir şeyi əvəzsiz qoymaz. Baxın, Allah ki deyir, sən mənə bir qədər gəl, mən sənə on addım gəlir, bunu tam dərk eləsək, heç kimə, hətta övladınıza ki belə pul verdik, övladımıza ki belə bir maşın aldı, övladımızı ki sövündürdük, onu da Allaha xatir eləyərik. Tüm istəyirsənsə Allah əvəzin versin, nə olar? Allah verir, amma Allaha xatir ki Allah da qoysələr, on əvəzin versin. Mən inanla Allah ki deyir, verər, yüzə-yüz Allah verir. Və bilirsiniz ki, bu dünyayı aləmdə bu qədər ki insanlar, müsəlmanlar üçün zülümlər planlayırlar, qururlar və hazırlayırlar. Biz ki burada danışırıq, bu qədər ruhanilər danışır, o İslamı istəməyənlər elə-belə boş-boşuna oxumuyurlar. Onlar da işlər görürlər. Bir tərəfdən bir adamın başını bura qatırlar, digər tərəfdən başqa bir yer qalır. İnsanın bir tərəfdən borca xərcə salırlar ki, bilirsiniz, bizim əksəriyyətimizin başlara nə qədər borcu var. Azərbaycanın ən bəlalı və dəhşətli yerlərindən biri hamının banka demək olar ki, borcu var. Çox insanların kartları var deyir, o pensiya kartı, maaş kartı, hamısı orada-buradadır. Hamısı sələmdə faizdadır. Başımızı bundan qatırlar ki, biz ayın nədən gəlib, nədən gedəcəyini ancaq pul üçün fikirləşək. Fikirləşək ki, ay ayın 15-idir, 10 gün qalır, 15 gün qalır. Ha-ha-ha-ha, insan çalışsın ki, bu borcu verməyə. Bu borcu verməyə gedər insan nə elm dalınca qaçar, nə o insan əmr və məruf eləyər, nə o insanın yadına haq düşər, nə ədalət düşər, heç bir şey o insan ancaq canınla əlləşər də. Suda boğulan adamın fikirləşər ki, çıxıb gedib evə pəncərəni düzəldəcəm, bir usta gətirəcəm qəşək plastik pəncərə qoyacaq. Suda boğulan canından əlləşər ki, buradan nəzir çıxır. Bax, bizləri bəzən bu cür nə onlar qılarlaşdırırlar. Biz ki, bu qədər təbliğ edirik, bu ruhanilər ki, bu qədər təbliğ edir, o İslamı istəməyənlərdə oyunlar oynayırlar ki, o oyunlarla bizim başımızı başqa şeylərə qatsınlar.
mənim onlara qarşı nə topum var ki, atam onlardadırlar, nə də böyük bir imkanım var ki, onların etdiklərinin qabağını kəsəm. Amma mənim yox, Allahın bir dənə sözü var ki, onu sizə deyirəm, ona əməl eləsək, o topdan da güclüdür, o hər bir şeydən güclüdür. Onu həm Allahımız bizə deyir, həm atalarımız bizə deyir. Allahımız Quranda Allahın özünə layiq olan ayələrlə deyir, ata-babalarımız da elə ara sözündən bizə deyir. Allah deyir ki, mən sizi gücünüz çatmayana yükləmərəm. Bu, Allaha layiq olan bir sözdür. Gücün çatmayan mülkün altına girmə. Atalarımıza da bir dənə bizə çatası bir söz deyir, yorğanına görə əyir borcudur. Nə lazımdır ki, insan sən girəsən borca, 100 minlik maşın sürəsən. Varındır sənin 3 minin, 3 minlik maşın sürə. 06 sürən ölür. İkiz fiyat deyilsin, ikiz çeş deyilsin, onu sürən ölmür. Bunun şeyləri var, nə bilim şarları var. Şarlar açılsa adam ölməz. Vay baş vay insan. Allah Quranda deyir, mən istəməsəm heç kim ölməz. İstəyirsən gətir o avtomatı dirə başına, nə qədər atırsan al. Allah deyir, mən istəməsəm ölməz. İbrahim, İsmail kəsirdi, kəsmək istəyirdin. Allah deyir, mən istəmirdim sən kəsəsən. Nə qədər sürtürdün, kəsmədin. Daşa vururdun, daşı kəsirdin. Amma ətə vururdun, kəsmədin. 13-ün də əgər büyünlərin biz bu cür fikirləşsək ki, inşallah ki, Allah, kəş ki, elə qonşumun evi mənim evimdən qəşəng olsun. Nə olar? Mənim evim prastoydur, qoy elə prastoy olsun. Mənim əyəqqabım cırılıb, cırılıb, cırılıb da. Telefonum xarab olub, girim kreditə, təzə bir telefon götürür. Niyə? Bu, danışmaqdan ötürdü, danışırsan. Yazmaqdan ötürdü, yazmalı da var. Niyəsən? Əgər varsa, alırsansa, inşallah ki, yenə onun bir təri var. Amma yoxundur, sənin əgər əlində yoxundursa, sən niyə güclənib, kimə borçlu olasan? Bilirsən kim yolların başında durar? Siz mason deyirsiniz, ha? Mən amma mason demirəm. Mən deyirəm ki, o dəccaldır. Kim imam zamandan qabaq dəccal gələr? O dəccaldır, dəccalın adamlarıdır. Onun qrupasıdır. Şeytanı işlərdir ki, insanları bu cür eləsinlər ki, insan tamamı nəyi var, hamısını ona möhtac qalsın. Amma neyini ben onunla bir şey götürürüm? Ki orada borcum qalır. Mən bunu dəfələrlə sizə demişəm. And ola Allaha, kartoşka ki var, tələbənin, əskərlə tələbənin elə ömrü kartofda keçir da, bizi saxlayan kartofdur. Bu kartofu ki yeyir, doy. Ondan sonra gəlsinlər sənin önümə dünyanın bütün neymətini qoysunlar. Əgər həqiqətən də doymusansə, hara gedər o heç ara? İstəməzsən onu. Bunun üçün də biz gərək nəfsimizi ciloğlayaq. İstəyirik düşməni yıxaq, nəfsimizi ciloğlayaq. Bu günlərin bizim siyasətimiz budur. Qardaşım, bu günlərin mən desəm ki, atomun qabağına raqaqqa ilə çıxacam, yalan sözdür. Bu günlərin mən atomun qabağına Qurandan başqa heç nə ilə çıxa bilmərəm. Qurandla çıx qabağına. Qur'an deyən kimi olur, tərbiyəli olar, əxlaqlı olar. Nə olar, mənim səfim var, yoxdur səfim. Səfim olmasa 14 məsum olmazdı, mən olardım 15-ci məsum. Hamımızın səfimiz var. Səfimizi düzəldəyib bir-birimizə dayaq olalım, onların önünə Allah deyən Qur'anla çıxalım. İçimizdən birinə Allah nəsə verəcək də? O ki, İmam Zeynəl Abidin, bilirsiniz, bir oğuş torpağı götdü, atdı səyyadın
ətəyinə dedi, as ətəyimi. Atdı ətəyinə torpa batanda Səyyət baxdı bu şəxsə, dedi ki, hədə bu şəxs neyinir, mən torpağı neyinirəm. Bir də baxdı ətəyinə ki, hamısı ləl-cəvahir. Ondan sonra bildilər ki, bu imamdır, ha, imam balası, Peyğəmbər balası. Qaşdı, ondan sonra Səyyət dedi, gözümlə gördüm bu qızını, birini yattı, daşı qaşı, hamısı torpaqda götdü yattı mənim qızama oldu ləl-cəvahir. İndi Həzrət Peyğəmbər nə deyir? Dedilər ki, sənin Peyğəmbərliyini gücünə qəbul edirik. Dinən bu ağaca çıxsın köküyündən, gəlsin desin, Əşhədu ən la ilahə illəllah və Əşhədu ənnə Muhammədən Rəsulullah. Peyğəmbər ağaca dedi, ağaç gəldi, amma ondan da bax bir çölmə söz işlətdi. Dedi, o mənim işim yox, sizin işinizdir. Siz də havada desəz, gəl gələr. İmanımız, əqidəmiz olsa ki, bilsəz ki, Allah Quranda deyir ki, Mâ həvə ilhuvə vəhyün yuha, Peyğəmbər hesabat söz deməyir, nə söz deyir, Allah sözü deyir. Deməli, orada da onu Peyğəmbər yox, Allah dedir. Onun üçün də gərək insanın əqidəsi olsun. Baxaq, indi ayəyə, Bəqərə surəsi 269-cu ayə. Nə deyir Allah? Bismillahirrahmanirrahim. Yu'til hikmətə mən yaşa və mən yu'til hikmətə fəqəd utiyə xayrən kəzirə və ma yəddəkkəru illa ulul əlbab. Sadəqəllahu əleyhüləzim. Allah buyurur ki, ey Peyğəmbər, diginən hamıya, yığıtır hekmə mən yaşa, mən hikməti kimə istəsəm verirəm. Bəzi adamlar deyir, İmam Zeynəl Abidində bu hikmət, bu elm, bu möcüzə hardan idi? İsa'da hardan idi? Musa'da hardan idi? Zeynəl Abidində də orada. Bu övriyalara hardan idi? Deyə adam, o da adamdır da. Adamdır. Amma Allah ki, Quranda deyir, yöğütül hikmə mən yaşa, mən hikməti kimə istəsəm verirəm. Heç kimdən də məsləhət almaram, verim buna, verməyim. Bunu vəzifəyə gətirmək üçün bilirsiniz, da indi 100 dənə ələqdən kesirdirlər. Bu havaqsa tək asqırıqdır, mən üzr istəyirəm. Hansısa imamın şəkilinin qabağında əlin üzrə çəkir, yo, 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 buna iş vermək olmaz. Özür deyir, Allah özür eləmək. Allah deyir ki, mən nə bir verirəm hikməti, möcüzəni, yöntür hikmə mən yaşa. Kimə istəsəm ona hikmət verirəm. Andola Allaha biz bir olsa, andola Allaha biz imanlı olsa, Allah hər birimizə bir dənə hikmət verər ki, içimizdə istəsək ki, su axan, su dayan, dayanam. Ayəyi Qurandır. Kəlam-ı Peyğəmbərdir, övriyalar, əlmi, əhvarlar nədir elədilər? Sən də özür eləyəsən. Və mən yötəl hikmə, Allah deyir ki, mən hikmət versəm, fəqəd utiyə xayrən kəsirəm. Mən ona çoxlu, saysız, hesabsız xeyir verirəm. Hər şey onun əlində olar. Amma gələk, birinci məsələ birlik olar. Birinci məsələ düzgünlük olar. Birinci məsələ iş gələk Allaha xatir olar. Əgər Allaha xatir olsa, Allah kimi siz hikmət bilər. Həzrəti Peyğəmbər salavatullah bilirsiniz, nə oxumuşdu, nə yazmışdı. İlk ayə ki, dedi ki, oxu, əqrəb ismi rəbbək, dedi, mən oxumağa bilmirəm, yazmağa bilmirəm. Dedi, Allah sənə əmr edir oxu. İndi Cümə surəsində Yusabbihullahu mafis səmavati və mafil ərd. Göydə və yerdə nə varsa hamısı Allaha ibadət edir, həmd səna edir. Biz Peyğəmbəri göndərdik və yuəllimuhumul kitabə vəl hikmə. Peyğəmbəri göndərdik sizə yazmaq öyrətsin, hikmət öyrətsin, məntiq öyrətsin, fəlsəfə öyrətsin. Yazmağı bilməyən adam millətə yazmaq öyrətdir.
Yazıp okumağı bilmeyen adam insanlara felsefe öğretti, hikmet öğretti. Sen içinde deme ki ay Seyyid Həsən menden peygamber olar, yok senden bir ucili ağla, Behzadi ağla. Senden 14 məsum olmaz, ama senden Behzadi ağaşı olar. Niye olmasın? Senden ki uşaq göydən düşdü, elin kaldırdı dedi Allah saxla. Uşaq ki göydən kaldı Hüseyin mədrisində. Yapıştılar, eşitmişsiniz bunu. Sən nə möcüzə sahibi sən ki bu uşağı saxlatdın? Dedim mən 60 ildir Allah diyəni eləyirəm. 60 ildir Hüseyin yolunda sınav vurdum. Bir dəfə deməmişəm ki mənə nə edir? Heç nə təmənnası, dost-dosta təmənnasıdır görürəm. Mən Allahın dostuyam təmənnasız gördüm Allah'a 60 ildir ki. Ama indi ki o uşaq düşer yere, nənəsinin qucağında, uşaq xətər alar, nənənin Hüseyin'in məhəbbəti yazarlar ki, Hüseyin məclisində başıma bu hadisə geldi. Onun için deyə Allah'ıma dedim ki, Allah 60 ildir sən deyəni ilə bugün mən deyirəm, o uşağı göylə saxla. Mənim bir möcüzəm yok idi ki. Allah da bu ayədə deyir ki, mən hikməti kimə istəsəm ona verirəm. O hikməti əgər bizə verməzsə, kimə verər? Bu günlərin tanıdıqlarımızın içindən sizlər seçilib gəlmişsiniz namaza. Bəs kimə verməlidir onu? Biraz artıq ibadət edir. Biraz artıq qəlbimizi dostumuzla sadiqləşdirər. Həqiqi dostluğa gör, verir. Gör, dəccala bizim gücümüz çatır, çatmır. Bir Allah istəyər, inşallah ki, Allahın köməkliyinə heç kimin bizlərə gücü çatmaz. Və ma yəzbəhkəru illa ölülər var. Allah buyurur ki, bunu hərədən başa düşmək. Ölül əlbab başa düşər, elmi adamlar başa düşər mən nə deyirəm. Cahil adam bilməz ki, mən nə deyirəm. Hansı hikmətdən söhbət gedir? Hansı möcüzədən söhbət gedir? Qardaşım, babalarınızın seyidləri möcüzəsini görməmisiniz, eşitməmisiniz? Bəniyə ilmi yoxdur. Sadiqli yazdı. Qabaqlar deyildi seyid, Allah səni görürsün. Deyildi, Allah səni kömək olsun. Deyir də Seyyid, səni belə belə olasam, başın sarı başarı gedir. Deyir də Seyyid, deyir Qarazlar Seyyid, Qaraçör Seyyid, səni döyləsən, dədəmi döyülsün, nənəmi döyülsün, artıqlamasından hamısını payını verirsən. Ha, Allaha bir şey qalmır ki, Allah payını versin. Məqamları, işləri gərək Allah'a xatir gərək. Allah'a at verirəm, müqəddəs Qur'ana xatir Allah. Bizlə öz arasında dostluğumuzu daha gözəl, daha imanlı edəsəm. Mən gözəl qardaşlarım, bir şeyi də nəzərimizə çatdırım ki, bu ayın 13-də dünyada əvəzi və misli olmayan ikinci günə düşür. Ağamız, mövlamız, Həzrəti Əli əleyhissəlamın mövlududur. Arada olan gibi. İnşallah hamımızı, dostlarımızı, qonşularımızı, istəyənlərimizi dəvət edirik. Gəlin, ağamız Əli əleyhissəlama düzdü, layiq məsələsi çətindir. Çünki Əli əleyhissəlama mövludu yalnız Allah keçirsə Əliyə layiqdir. Amma biz heç olmasa borcumuzdan çıxaq ki, ya Əli, arvadımıza elədiyimiz ad günündən üstün sənə ad gün elədik. Balamıza elədiyimiz ad günündən üstün sənə ad gün elədik. İnşallah gəlin həftənin ikinci günü, ayın 13-ü bu məsciddə Ağa Əmir Əl-Möminə bir gözəl mövlud, bir gözəl ad günü verilirək. Allah'a at verək, bu əliyə xatir Allah bizlərə inayət eləsin. İnşallah günorta namazında
sonra məclisimiz burada başlayacak. Söhbətlərimiz ve güzel təamlarımız Allah verenden neredeyse gücümüz ne yasasa onu da inşallah edeceğim. Allah'a hak vererek bir daha öz hürmetine Allah cümə günümüzü xeyirli ve bərəkətli eləsin. Allah şeytanı bizlerden uzaq eləsin. Allah xəstələrimizə şəfa versin. Allah hala dünənki gündəki bizim torpağımızın, Şuşamızın işğal olan günüydü. Allah tezliklə bizə nəsib eləsin ki, qeyyətimizlə, gücümüzlə, imanımızla o torpaqları geri alaq. Allah orada şəhid olanlarımıza rəhmət eləsin. Allah'a at verən müqəddəs Qur'ana xatir, Allah zindanda olanlarımızın qapısını açsın. Allah xəstələrimizə şəfa versin. Cəmaat, hamımız hərərimizin bir niyyəti var, mənim də bir niyyətim var, hamımızın niyyəti var, niyyətsiz insan ölüdür. Allah'a at verək bu cümə gününə xatir, Allah'a at verək bu Qur'ana xatir. Allah o niyyətlər ki bizim qəlbimizdə var, onun bizə xeyri var. Əgər ziyanı yoxdursa Allah tezliklə onu versin. Salamu aleykum və rahmetullahi və barakatuhu. Salamu aleykum.